Romada keçirilən U20 Avropa Çempionatında yarışan Azərbaycan idmançısı Sabir Cəfərov qalmaqala səbəb olub. Qafqaz İnfoya istinadən xəbər veririk ki, yarışda uğurlu çıxış edən idmançı finala qədər irəliyib. O, həlledici görüşdə erməni güləşçisi Hayk Papikyana 3-2 hesabı ilə məğlub olub və gümüş medal əldə edib. Lakin mükafatlandırma zamanı erməni himninin səsləndirilməsi zamanı Sabir Cəfərov kürsünü tərk edib. Məhz bu, böyük qalmaqala səbəb olub. Nəticədə təşkilatçılar Sabir Cəfərovu yarışdan kənarlaşdırıb və gümüş medalı əlindən alınıb. Azərbaycan Güləş Federasiyasından bildirilib. U20 Avropa Çempionatını təşkil edən Dünya Güləş Birliyinin öz qaydaları var. Azərbaycan millisinin güləşçisi Sabir Cəfərov qaydaları pozduğu üçün medalı əlindən alınıb.